Salam əziz dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma xoş gəldiniz. Mən Seba. Bugün İngilis dilində biz used to, bax bunu öyrənəcəyik. Öyrənəcəyik ki, used to-nu hansı zamanla işlədirik və bu necə tərcümə olunur. Deməli, used to ilə biz deyirik hərəkətləri, hansını ki, keçmişdə edirdik və artıq etmirik. Yəni, keçmişdə bu şey olurdu, artıq olmur. Used to şəxs əvəzliklərində dəyişmir. Şəxs əvəzliklərinin hamısında biz bunu used to deyərək işlədirik və used to-dan sonra ana feilin infinitive formasını işlədirik. Məsələn, deyəndə ki, I used to work, bu demək ki, mən işləyirdim, amma artıq işləmirəm. I used to work, mən işləyirdim, amma artıq işləmirəm. I used to have, bu demək ki, mənim var idi, amma artıq yoxdur. I used to have, mənim var idi, amma artıq yoxdur. I used to play, bu demək ki, mən oynayırdım, amma artıq oynamıram. Used to-nun inkarı olur didn't use to. Gördüyünüz kimi did gəldiyi zaman use'un sonundakı d düşdü. Didn't use to. Mesela I didn't use to work. Mən işləmirdim. I didn't use to work. Sual formasında olur did öne keçir, olur did you use to? Did you use to? Gördüğünüz gibi yine did var ya önde. Use'un sonundaki d düştü. Deməli müsbətdə olur used to. İnkarda olur didn't use to. Sualda ise did öne keçir, olur did you use to? İndi gəlin buna ait, used to'ya ait cümlələr oxuyaq, tərcümə edək və bunu daha yaxşı başa düşək. I used to read a lot of books, but I don't read much these days. I used to read a lot of books. Mən çox kitab oxuyurdum. But I don't read much these days. Amma bu günlərdə çox oxumuram. Lisa has got short hair now, but it used to be very long. Lisa has got short hair now. Lisa'nın indi qısa saçı var. But it used to be very long. Amma o çox uzun idi. She used to have long hair. She used to have long hair. Onun uzun saçı var idi. He used to play football. He used to play football. O futbol oynayırdı. She used to be a taxi driver. She used to be a taxi driver. O taksi sürücüsüydü. Helen used to have a piano, but she sold it a few years ago. Helen used to have a piano. Helen'in pianinosu var idi. But she sold it a few years ago. Amma o onu bir neçə il bundan öncə satdı. They used to live in the country. They used to live in the country. Onlar kənddə yaşayırdılar. He used to wear glasses. He used to wear glasses. O gözlük taxırdı. This building used to be a hotel. This building used to be a hotel. Bu bina otel idi. She used to swim every day. She used to swim every day. O hər gün üzürdü. When I was a child, I didn't used to like tomatoes. When I was a child, mən uşaq olanda, I didn't used to like tomatoes. Mən pomidoru xoşlamırdım. Where did you used to live before you came here? Where did you used to live before you came here? Buraya gəlmədən öncə sən harada yaşayırdın? Where did you used to live? Yəni sən harada yaşayırdın? Bəli dostlar, bugünlük bu qədər. Deməli, bugün biz İngilis dilində used to-nu öyrəndik. Öyrəndik bundan nə vaxt istifadə edirik və bu necə tərcümə olunur cümlədə. Ümid edirəm ki, bugünkü video hər biriniz üçün faydalı olar. Hər birinizə uğurlar arzu edirəm. Gələn videolarda görüşəndək sağ olun, salamat qalın. Bye.